Allahumma salli ala Muhammedin ve ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Ve bihi nestaîn. Ve huve hayrun nasirin ve mu'in. Thumma salatu ve selamu ala eşrefil enbiya'i vel murselin. Habibi ilahil alemin. Seyyidina ve nebiyina. Habibi kulubina ve şefi'ina. Zunubina Ebil Kasim el-Mustafa Muhammed. Allahümme salli ala Muhammed Tahir Muhammed ve ala alihi tayyibin tahirin el-muntecebin siyema baqiyetillahi fil aradin. Qala Allahul Hakim fi kitabihil kerim Nun vel kalemi ve ma yasturun ma ente bi ni'meti rabbika bimecnun وَإِنَّ لَكَ لَعَجْرًا غَيْرَ مَمْنُونَ وَإِنَّكَ لَعَلَى خُلِّقٍ عَظِيمٍ Peyğəmbər və Ali Peyğəmbərin gül cəmanına Muhammədi salavat. Allahümme salli ala Muhammed Tahir Muhammed. Əvvəla təşəkkür eləmək istəyirəm hər birimizdən. Başda bizim axsaqqalımız, böyük qardaşımız Hacı Hüseyn ağadan. Allah onun canı sağ eləsin, hər dəfə sayır, dəvət eləyir bizləri də. Bu tövfiqi Allah bizə inayət eləyir ki, sizin xidmətinizdə olaq, sizlə bir bərabər olaq. Bugün artıq Məhərrəm ayının 29-u idi, 30-cu gecəsidir. Və mən bildiyimə görə hər gecə Məhərrəm ayının birinci gecəsindən ta bu gecəyə kimi hər gecə siz əzizlər burada əza saxlayırsınız, İmam Hüseyn əleyhissalama məclis keçirdirsiniz. Allah sizləri var eləsin, Allah sizləri əziz eləsin. Allah sizləri İmam Hüseyn əleyhissalamla məşhur eləsin inşallah. Valla açığı, siz elə şövqlə məclis aparırsınız ki, elə şövqlə mərsiyə deyirsiniz, elə şövqlə sinəzənli edirsiniz. Mən heç bilmirəm, indi necə danışacağım, nə deyəcəm. Nədən danışacağım? Çünki maşallah, maşallah, maşallah Allah axıra kimi belə eləsin. Nə qədər Allah sizə ömür verib, Allah bərəkətli ömür versin. Hər zaman bu cürlə, bu şövqlə inşallah məclislərdə iştirak eləyəsiniz, məclislərdə parasız inşallah. Bura gəlməmişdən qabaq Hacı zəng vurdu. Mən bazar günü burada olmalıydım, amma üzrlü səbəbə görə ola bilmədim. Fikirləşdim Hacı Zəng vurandakı nədən danışım axı sizə, maşallah, tarixdir hamuz, söz bəri bilirsiniz. Əxlaqdır, şükür Allah, əlhəmdülillah, hamuz əxlaq sahibisiniz, fəzilət sahibisiniz, maşallah, şükür Allah. Neçə dəfə ki, bura gəlmişəm, bir şeyin şahidi olmuşam ki, sizdə Əhl-i Beyt əleyhissalama, Peyğəmbər Əkrəmə son dərəcə məhəbbət var. Siz lahıc qəsəbəsi, lahıc əhli, o qədər Əhl-i Beyt aşiqisiniz, o qədər Əhl-i Beytə, Peyğəmbərə vurğunsunuz ki, mən bunu dəfələrlə şahid oldum və ələlxüsus da sonuncu dəfə ki, Qədirxum bayramında siz əzizlərlə burada olduq, keçirdik. Mən orada bir mövzu ilə danışdım, mövzu haqqında dedim. Oradakı sizdəki olan o şövqü, məhəbbəti gördüm. Ona görə belə qərara gəldim ki, yenə də elə Peyğəmbərdən və onun Əhl-i Beytindən danışaq. Çünki onlar bizim başımızın tacıdır. Onlar bizim siracımızdır, yolumuzun siracıdır, nurudur, çırağıdır. Ona görə də nə qədər Əhl-i Beytdən, Peyğəmbərdən danışsaq azdır. Baxın, Peyğəmbərimizi, İslam Peyğəmbərini, Həzrət Muhammed Mustafa'nı heç bir dillə vəsf eləmək mümkün deyil. Yəni, Peyğəmbəri olduğu kimi vəsf eləmək mümkün deyil. Vəsf eləmək olar. Nə qədər Peyğəmbərdən danışmaq olar. Amma Peyğəmbər o cürə ki, var, necədirsə, olduğu kimi Peyğəmbərdən danışmaq çox çətindir. O ki, qala mənim kimi bir xətakar, mənim kimi bir günahkar bəndə olan. Bir şəxsi ki, Allah özü mədh eləyir.
Bir şəxsi ki Allah Teala özü Qur'an-ı Kerimdə, hədis-i qudsilərdə tərif edir peyğəmbəri və onun əhli beytini. Baxın, Allah Teala buyurur, hədis-i qudsidədir bu. Hədis-i qudsi bilirsiniz əlbəttə yəqin nə deməkdirsə. Hədis-i qudsi xatırladım, bilirsiniz, yadınıza salıram. Hədis-i qudsi də Allahın kəlamıdır. Allah Teala buyurub peyğəmbərinə, ya Mi'racda buyurub, ya başqa bir zamanda. Amma Qur'an-ı Kerimdən deyil. Qur'an deyil. O da Allahın kəlamıdır, amma Qur'an deyil. Hədis-i qudsi də Allah Teala buyurur ki, Ləulək ya Muhammed mə xaləqtul əflak. Ey peyğəmbər, əgər sən olmasaydın, heç bir varlığı yaratmazdım. Sən olmasaydın, səni yaratmaq fikrim olmasaydı, heç kimi yaratmaq olmazdı, heç kim xəlq olunmazdı. Allah özü peyğəmbərini mədh eləyir bu cürə. Bu hədisi qudsidir. Mən bunun ünvanını da deyim ki, siz biləsiniz. Sabahları kim nəsə danışanda, kim nəsə deyəndə sənədlə, sübutla. Çünki Allah Teala özü Qur'an-ı Kerimdə buyurur ki, qulu qavlan sədidə. Danışanda möhkəm danışın. Möhkəm yəni qışqıra-qışqıra yox ha. Yəni dəlillə, sübut ilə danışın. Sübut gətirin sözünüzə. Qur'an-ı Kerimdən, hədisdən. Mən hədis-i qudsinin ünvanını deyim, hansı kitablardadır, sabahlarım ki, məsələn, sözünüz olanda deyə biləsiniz. Bunu Əllamə Mərəndi, Allah ona rəhmət eləsin, Multəqül Bəhrəyn kitabında, Multəqül Bəhrəyn kitabının 14-cü səhifəsində başqa bir alim, Mircəhani, Allah ona da rəhmət eləsin, Əl-Cənnətül Asimə adlı kitabının 148-ci cildin səhifəsində və Əllamə Namazi Şəhruddə Mustədrakül Səfini Bəhar adlı kitabında bu hədisi qudsini gətirmişdir. Hansını? Allah Teala buyurur ki, Peyğəmbər, sən olmasaydın heç bir varlığı yaratmazdım. Nə yaratmışam, sənə görə yaratmışam. Baxın, yer, göy, asiman, ulduzlar. Bilirsiniz heç göydə nə qədər ulduz var? Heç bilirsiniz onu sayın. Hədis var, mötəbər hədis var ki, göydəki ulduzların sayı yer kürəsindəki qum dənəciklərinin sayından çoxdur. Yerdə nə qədər qum var? Yer kürəsindəki qum dənəciklərinin sayından çoxdur göydəki ulduzlar. Görün, Allah nələr yaradıb. Hamısını insana görə yaradıb. Və buyurur ki, Peyğəmbər sən olmasaydı, bunların heç birini yaratmazdı. Mötəbər hədisdir. Deməli, biz kimə borçluyuq yaradılışımıza? Peyğəmbərə borçluyuq. Əgər bugün bu məclisdə isə biz Peyğəmbərə borçluyuq və bir vasitə ilə Peyğəmbərin vasitəsi ilə də Allaha borçluyuq. Baxın, Peyğəmbər düzdür ki, Xatəmül Ənbiyadır. Xatəmül Ənbiya nə deməkdir? Yəni, sonuncu Peyğəmbər. Düzdür ki, Peyğəmbər sonuncu Peyğəmbər. Nə qədər Peyğəmbərimiz olub? Qur'an-ı Kerimdə 25-in adı çəkilir. Düzdür. Amma hədislərimizə əsasən, müxtəlif hədislər var, ən mötəbər hədisə əsasən 124 min peyğəmbər olub. Ki, onların sonuncusu 124 minincisi İslam peyğəmbəridir. Düzdür. Amma buna baxmayaraq, İslam peyğəmbəri sonuncu peyğəmbər olmasına rəğmən, özündən qabaqçı peyğəmbərləri nə qədər peyğəmbər eləyir? 123.999 peyğəmbərin mənəvi atasıdır. Niyə? Çünki Allah Peyğəmbərin nurunu xəlq eləyəndə heç nə yaratmamışdı. Bəs deməli, İslam Peyğəmbəri özündən öncəki Peyğəmbərlərin mənəvatasıdır. Görün, biz nə qədər bəxtəvər bir ümmətik, görün, biz nə qədər xoşbəxt bir ümmətik ki, belə bir Peyğəmbərin ümmətik. Öz qədrimizi gərək bilək. Qədrimizi gərək bilək ki, biz məhz belə bir Peyğəmbərin ümmətik. Hər insana nəsib olmur, ha, müsəlmançılıq. Biz nə qədər xoşbəxtik ki, bu günlərin elə bir peyğəmbərin balasının məclisində oturmuşuq. Bu gün bu məclisdə oturmuşuqsa, biz peyğəmbərə borçluyuq. Bu gün bu məclisdə oturub da nəfəs almağımız, hər bir aldığımız nəfəs özü bir ibadətdir. Əyləşmişik, heç nə eləmirik, çay içirik məsələ, amma ibadətdir. Aldığımız hər bir nəfəsinin onun əvəzini verə bilmərik. Şükür Allaha, Allaha şükür ki, Allah bu tovfiqi bizə veribdir. Baxın, Allah Teala Qur'an-ı Kerimdə 68-ci surə, hansı surədə 68-ci surə? Qələm surəsi.
Allah Qələm surəsinin əvvəlində, Qələm surəsi nəylə yaddaşlarda qalıb? Hamımız bəlkə bilirsiniz. Qələm surəsinin sonuncu ayəsi nəzər duasıdır, əhsən qardaşımıza. Əhsən və in yəqadul ləzinə kəfəru ləzlüqunəkə bəbsərin və ilə axir. Düzdürmü? 50 və 51-ci ayələr. Onunla işimiz yox. Bədnəzər duası həmən Qələm surəsinin 50-51-ci ayələrindədir. Bunu yazın bir yerə, orgenin, oxuyun. Hətta hədis var, deyir, özün hətta gördün ki, kimdənsə, nədənsə xoşun gəldi, tez dilin altında bu ayələri zikr elə, özün. Çünki əlimizdə deyir ki, bədnəzər bizim əlimizdə deyir. Kimsə nədən, bizdən xoşu gələr, bizim kimdənsə, nədənsə xoşumuz gələr. İstər-istəməz gözdə bir şüa var ki, o ona mənfi təsir qoya bilər. Ona görə hədislərdə buyururlar ki, gördün ki, nədənsə xoşun gəldi, kimdənsə xoşun gəldi, tez bu duanı oxu ginən 50-51-ci ayələr Qələm surəsini. Bununla işimiz yox idi, sadəcə dedim yaddaşlarda olsun. Qələm surəsinin əvvəllərində Allah nə buyurur? Buyurur, nun. وَالْقَلَمِ وَمَا يَسْطُرُونَ مَا أَنْتَ بِنِعْمَةَ رَبِّكَ بِمَجْنُونَ وَإِنَّ لَكَ لَعَجْرًا غَيْرَ مَمْنُونَ وَإِنَّكَ لَعَلَى خُلُقٍ عَظِيمٍ Allah Teala bu ayədə Bismillahirrahmanirrahimdən sonra buyurur nun. Nun nədir? Müqəddəh hərfləri deyirlər ona. Qur'an-ı Kerimin 29 yerində Allah bu hərflərlə başlayır. Məsələn, hamımız bilirsiniz, Bəqərə surəsi nə ilə başlayır? Əlif, ləm, mim. Buna deyirlər müqəddəh hərf. Taha surəsi, Taha, məşhur surə ki, hamımız əzbərdən bilirsiniz, Yasin surəsi, Yəsin. Bunların açıqlaması nədir, biz bilmirik. Düzdür, bizim böyük alimlərimiz, müfəssirlərimiz bu barədə danışıblar, çalışıblar, açıqlasınlar, çalışıblar, nəzər bildirsinlər. Amma hər halda bizim gücümüz, qüdrətimiz qarşısında, yəni iqtidarında deyil ki, onu biz açıqlayaq, nəyəsə deyək. Amma açıqlayıblar, bəzi kəlmələr deyiblər. Bununla da işimiz yoxdur. Buyurur, وَالْقَلَمِ وَمَا يَسْطُرُونَ Əsas budur. Nə deyir burada? Vəl qələm and olsun qələmə və mə yasturun və yazılanlara. Allah buyurur and olsun qələmə və yazılanlara. Görün Allah Teala necə and içir? Allah Teala and içəndən sonraki and olsun qələmə və orada yazılanlara mə əntə bi ni'məti rabbikə bi məcnun buyurur. Deyir Peyğəmbər İslam peyğəmbərinə buyurur. Peyğəmbər, sən Rəbbinin neyməti və lütfi sayəsində məcnun, divanə deyilsən. Peyğəmbərə məcnun deyirlər axı. Deyirlər, sən sehirbazsan, sən əstağfurullah, məcnunsan. Məcnun bilirsiniz də nədir? Huşu başında olmayan, şuuru üstündə, ağlı üstündə olmayan deyirlər məcnun, divanə. Da mən Azərbaycan dilindəki o bizim leksiyamızda olan sözü işlətmək istəmirəm. Ar eləyirəm. Allah Teala buyurur ki, Mə əntə bi ni'məti rabbikə məcnun. Peyğəmbər, sən məcnun deyirsən. Sən məcnun deyirsən ki, bəs sən kimsən? Və innə ləkə ləəcrən qayri məmnun. Sən elə bir kəssən ki, sənin üçün həddi hüdudu olmayan bir mükafatımız var. Allah Teala Peyğəmbərinə buyurur. Və innəkə lə'alə xuluqin azim. Və Allah Teala buyurur ki, ey Peyğəmbər, həqiqətən də sən böyük bir əzim, bir əxlaqa sahibsən. Elə bir əxlaqa ki, bütün insani dəyərləri özündə ehtiva eləyən əxlaqa sahibsən. Sən belə bir şəxsiyyətsən. Ki, Allah mədh eləyir də Peyğəmbərini. Da Elnura nə hacədə Elnur gəlsin Peyğəmbərdən desin. Allah öz Peyğəmbərini mədh eləyir. Bu ayənin zahiridir. Diqqət üz məndə olsun, xahiş eləyirəm. Bu dediklərim ayənin zahiri tərcüməsi idi. Üzündən oxuduq, açdıq, oxuduq, tərcümə elədik. Amma ayənin batini var axı. Ayənin batini var. Baxın. Burada 4 ayə dedik. 4 ayə dedik. Allah and içdi qələm və orada yazılanlara. Dedi Peyğəmbər, sən məcnun deyilsən. Sənə böyük mükafatımız var. Sən ən böyük əxlaq sahibisən. 4 ayə dedik. İndi bir-bir bunları açıqlayaq. Bunların içində ən mühimi həmən birinci Allahın andıdır. Allah hər deyəndə and içməz. Allah burada and içir, and olsun qələmə və onun yazdıqlarına. Baxın, qələmə and içir Allah. Müfəssirlər bunu açıqlamaq istəyirlər ki, niyə görə Allah qələmə and içir? Qələm deyəndə nə nəzərdə tutulur? Niyə Allah qələmə and içir? Heç eşitmişsiniz Allah kimsə desin ki, and olsun qələmə.
Amma burada Allah Teala buyurur ki, and olsun qələmə. Niyə? Müfəssirlər belə bir açıqlama verir. Əlbəttə, bir az da irəlilədikcə, irəlilən dəqiqələrdə bunu daha geniş açıqlayacaq. Buyururlar ki, çünki qələm elmin inkişafında bir vasitədir. Elmin inkişafında nə qədər vasitələr var? Kitab var, filan var, məkan. Onlardan birincisi elə qələmdir. Qələm yazmasa, kitaba yazılmasa biz oxuya bilmərik ki, qələm elmin vasitəsində ən böyük inkişaf vasitəsi olduğu üçün, Allah da alimi mütləq olduğu üçün qələmə and içir. Yenə də bu hələ zahiridir, hələ tam açıqlamamışıq. Baxın, bir şey də maraqlıdır, çox maraqlıdır. Bəs niyə görə Allah Taala Peyğəmbərin əxlaqından danışanda, Peyğəmbərə deyəndə ki, sənə mükafat var, Peyğəmbərə buyuranda ki, sən məcnun deyirsən, ağıl sahibisən, niyə bunları deyəndə qələmə and içir ki? Niyə? Səbəb nədir? Biraz diqqətli olaq. Allah qələmə and içir. Niyə and içir? Elmin inkişafına bir vasitədir. Yaxşı, çox gözəl. Allah alimi mütləqdir, çox gözəl. Bəs niyə bu üç mövzudan söhbət gedəndə Allah qələmə and içir? Peyğəmbər, sən mükafat sahibisən, böyük mükafat sahibi. Peyğəmbər, sən əxlaq sahibisən, çox böyük əxlaq sahibi. Peyğəmbər, sən məcnun deyirsən, ağıl sahibisən, çox gözəl. Bəs niyə qələmə and içir Peyğəmbər? Allah Taala. Səbəb nədir? Baxın. Bunların arasında mütləq bir bağlılıq olmalıdır. Allah Quranda nəyə and içirsə, baxın Quranda nə qədər, vattini və zeytun, and olsun, tin nədir? Əncir. And olsun əncirə və zeytuna. Vadduha, and olsun gündüzə. Valləyl, and olsun geciyə. Mütləq Allah nəyəsə and içirsə, nədən ötürü and içirsə, onunla onun arasında bir bağlılıq, bir əlaqə olmalıdır. Deməli, burada da nəsə bir əlaqə var. Allah Peyğəmbərdən danışırsa, onun əxlaqından, mükafatından, ağlından danışırsa, qələmə and içirsə, deməli nəsə bir bağlılıq var, deməli burada bir nəsə bir rabitə var. Bayaq qeyd elədiyimiz ayədə ki, Allah qələmə and içir, burada da bir əlaqə var. Hansı əlaqədir indi deyə? O da budur ki, diqqət üzməndə olsun, necə ki qələm elmin inkişafı üçün bir vasitə idi, Peyğəmbər Əkrəmdə bütün bəşəriyyətin tərəqqisi üçün, bütün bəşəriyyətin elminin inkişafı üçün bir vasitədir. Qələm elmin vasitəsi olduğu kimi, Peyğəmbər də bəşəriyyətin tərəqqisinin inkişafı üçün bir vasitədir. Yaxşı, yenə də bunun Peyğəmbərlə nə əlaqəsi var? Biraz da açıqlayaq. Hətta bir çox alimlər buyururlar ki, baxın, biz and içəndə, nəyə görə and içirik? Nəyəsə inandırmaq üçün kimin canını and içirik həmişə? Ən əziz bildiyimiz bir şəxsin. Məsələn, deyirəm, atamın canı üçün bu belədir. Da, atadan əziz yoxdur ki bizə. Anamın canı üçün bu belədir. Çox böyüklərdən üzr istəyirəm. Balamın canı üçün bu belədir. Da, baladan o tərəfə yoxdur da. Bala görür nə qədər şirindir. İstədiyimizdən hətta balamızın özünə nəsə deyəndə deyirik, a bala, sənin canı üçün belədir. Düzdür? Alimlər buyururlar ki, qələm deyəndə Allah Taala ki qələmə and içir. Əslində burada qələm peyğəmbərin özü deməkdir. Yəni ey peyğəmbər, ey Məhəmməd, sənin öz canına and olsun ki sən Allahın bir lütfüsən. Sənin öz canına and olsun ki sən ağıl sahibisən. Sənin öz canına and olsun ki sənə sonsuz bir mükafatımız var və sən ən yüksək əxlaqa sahibsən. Belə də buyuranlar var. İndi sual. Özü sual verə bilərsiniz ki, qələm hara, Peyğəmbər hara? Necə yəni ki, burada qələm elə Peyğəmbərin özüdür? Bu nə deməkdir? Bunun nə əlaqəsi, nə bağlılıq var? Qulaq asın, ərz eləyək. Bütün alimlərin qəbul elədiyi hədislər var. Elə hədislər var ki, təriqətlər arasında görürsən ki, ixtilaf var. Bir təriqət onu qəbul eləyir, digər təriqət qəbul eləmir. Var da belə hədislərimiz çoxdur. Amma hədislər arasında elə hədislərimiz var ki, təriqətindən, firqəsindən, məzhəbindən aslı olmayaraq, bütün müsəlman alimi yekdilliklə o hədisi qəbul edirlər. O hədislərdən biri də indi deyəcəm hansıdır. O hədislərdən biri də budur ki, buyururlar ki, hədisdir. Əvvəlu mə xaləqəllahul qələm. Sual olunur ki, ilk yaradılan nədir? Allah ki, ilk dəfə nəyəsə yaratmaq istədi, nəyə yaratdı? Əvvəlu mə xaləqəllahul qələm. Allah Taalanın ilk yaratdığı varlıq qələmdir. Bu, mötəbər hədisdir.
sənədli, sübutlu hədisdir. Bütün firqələr bunu qəbul edir. İndi harda yazılıb bu? Əl-Qadru lil-Fəryabi 64-cü hədis. Allah ilk olaraq qələmi yaratdı. İndi axtarırıq hədisləri, görüb başqa bir hədisdə çıxır. O da mötəbər hədis. O da sənədli, sübutlu hədis. Başqa hədisdə də var ki, Allah ilk olaraq peyğəmbərin nurunu yaratdı. Və bu da sənədli hədisdir. Bu da sübutlu hədisdir. Məsəl üçün oxuyaq baxaq. Buyururlar ki, bir günləri Cabir ibn Əbdullah Ənsari, kim idi o? Əhsən, İmam Hüseyin Ərbəyini ilk dəfə ziyarət edən şəxs. Allah ona rəhmət eləsin. Cabir ibn Əbdullah Ənsaridən nəql olunan hədisdir ki, deyir, bir günlərim gəldim Peyğəmbərin yanına. Ya Rəsulallah, onlar Peyğəmbəri görən kimi ki, sakit oturub, dərhal sual verirlər. Daha o başqa-başqa işlərlə məşğul olmurlar, gedək bir ora, bura, gəzək, neyniyə. Görürlər ki, Peyğəmbər oturub, tez istifadə edirlər onun elmindən. Ya Rəsulallah, Allah birinci nəyə yaradıb? Görün Peyğəmbər nə cavab verir. Mə huvə əvvəlül məxluq. Allah birinci nəyə yaradıb? Peyğəmbər buyurur, əvvəlü mə xələqəllahi nur ya Cabir. Allah ilk dəfə mənim nurumu yaradıb. Ey Cabir, mənim nurumu yaradıb. Bunların hər ikisi mötəbər hədisdir, ha? Bayaqçı hədis dedi ki, ilk olaraq qələm yaradılıb. İndiki hədis deyir ki, ilk olaraq Allahın Peyğəmbərinin nuru yaradılıb. Hələ başqa bir hədis də var. Başqa hədis də var, o da mötəbər hədisdir. Deyir ki, ilk olaraq ağıl yaradılıb, əql. Allah ilk dəfə əqli yaradıb. İndi neyniyək? Bunlardan üçündən biri düz olar da. Bəs ikisini neyniyək? Sənədinə baxırıq, hamısı düzdür. Hamısı sənədli, dəlilli, sübutlu, o tərəf, bu tərəfi yoxdur. Deməli, təzad var bunlarda. Xeyr. Alimlər buyurur ki, bunların heç birində təzad yoxdur. Böyük İslam filosofu, Allah rəhmət eləsin, Sədrəddin Şirazi, böyük İslam mütəfəkkiri Sədrəddin Şirazi xalq arasında Molla Sədra kimi tanınır. Eşitmişsiniz adını Molla Sədra kimi. Amma əsl adı Sədrəddin Şirazidir. Sədrəddin Şirazi usul-i kafiyə bir şərh yazır. Bundan başqa Əllamə Məclisi də usul-i kafiyə şərh yazır. Həmən bu hədislərin altında. Bu üç dənə hədisi nəql eləyirlər və ona şərh yazırlar. Həmən şərhlərində yazırlar ki, bu üç hədisin arasında heç bir ziddiyyət yoxdur. Əslində bunlar bir-birlərini tamamlayan hədislərdir. Əslində bu hədislər bir vəhdət təşkil edir. Necə? Baxın, yəni hədislərin arasında ziddiyyət yoxdur. Buyurur ki, bu mənadakı birinci xəlq olunan ağıl elə həmən Peyğəmbərin nurudur ki, qələm kimi elmi inkişaf elətdirəcək. Aydın oldu, diqqətlə qulaq asın. Bu mənadadır ki, ilk xəlq olunan ağıl həmən Peyğəmbərin nurudur ki, o da qələm kimi elmi inkişaf elətdirəcək. Deməli, bunların hamısı heç birində ziddiyyət yoxdur. Yan-yana qoyanda bir-birini tamamlayır. Aydındır. Yaxşı, bizdə belə bir qanun var bizim təriqətimizdə. Deyirlər ki, əgər bir hədisi eşitdin, onu tez gətir, qoy Quranın yanına. Gör, Quranla uyğun gəlirmi o hədis? Quran o hədisi təsdiq eləyir, yoxsa eləmir? Əgər eləmirsə, deməli o hədis yalancıdır, saxtadır. Bu bizim məsumlardan bizə tövsiyədir. Bizdən bir hədis eşitdir, tez dərhal Quranla yoxlayın. Quran onu təsdiq eləyirsə, o hədis bizdəndir. Gətirək, qoyaq, Quranla sübut eləyək bu hədisləri. Amma Quranla keçməmişdən qabaq bu hədisin arxasını deyin. Peyğəmbər ki, buyurur ki, ey Cabir, ilk xəlq olunan mənim nurumdur. Burasını deyim ki, lazım olacaq bizə. Və xələqə minhu kulli xəyir. Mənim nurumdan da bütün xeyir işlər yarandı. Yəni, nə qədər aləmdə Allah nəyi yaradıbsa, o hamısı mənim nurumdan yaranıb. İlk mənim nurum yarandı, mənim nurumdan da nə qədər aləmdə nəyi görürsünüz, görmürsünüz, hamısı mənim nurumdan yaranıb. Yaxşı, Quranla bunu necə sübut eləyək? İcazə verin, bunu Quranla sübut eləyək. Əsas söhbətimizin məğzi də elə buradadır. İki dənə ayə deyəcəm sizə. İki ayə. Biri Kəhf surəsinin 109-cu ayəsi, inşallah, digər də çatanda deyəcəm. Allah Teala Kəhf surəsinin 109-cu ayəsində buyurur, Qul ləv kənəl bəhru midədə. Qul yəni deyinən. Kim? Kim desin? Peyğəmbər. Peyğəmbər deyinən, kimə deyim?
deməli bütün insanlara, orada qeyd eləməyib müsəlmanlara de, möminlərə de, kafirlərə demə, ancaq müsəlmanlara. Burada məlumdur ki, Allah Taala peyğəmbərinə buyurur ki, bütün bəşəriyyətə car çəkinən ki, nə? Ləvkanəl bəhru midada. Əgər bütün dəniz, nə qədər Allah dəniz yaradıb, bütün dənizlər mürəkkəb olarsa, mürəkkəb nədir? Çernil də, öz dilimiz deyək, rus dilində də, o qədər bizim dilimizə keçib ki, rus dilində biz ona çernil deyirik də, ruçkanın içində, zapasın içində nə olur? Mürəkkəb, çernil. Deyir, bütün dənizlər mürəkkəb olarsa, لَنَفِدَ الْبَحْرُ قَبْلَ اَنْ تَنْفَدَى كَلِمَاتُ رَبِّ Rəbbimin sözü hələ bitmədən sözləri, Rəbbimin kəlmələri hələ bitmədən o dənizin suyu qutarar. Yəni, mürəkkəb olsa. Yəni, Allahın sözü çatdırmaq üçün əgər yazası olsa, dənizin suyu qədər mürəkkəb, çevrinəl olsa belə yenə azdır. Hələ dalıcan buyurur ki, وَلَوْ جِئِنَ بِمِثْلِهِ مِدَادَ Nəinki bu dənizlərə? Bu dənizin bərabərində, bu dənizə oxşar yenə də dəniz gətirsiniz ki, çevrinəl olsun onun içi, mürəkkəb olsun, yenə də bəs eləməz Allahın kəlmələrini. Bunu yadınızda saxlayın, bu ayəni. Hansı surə oldu? Kəhf surəsi 109-cu ayəsi. Burada kəlimələr sözünə diqqət edin. İndi bu barədə deyəcəm, açıqlama verəcəm. Allahın kəlimələri bitmədən mürəkkəb, dəniz mürəkkəbi bitəcək. Bu sözü yadınızda saxlayın. Başqa bir ayə. Yorucu deyir ki, Ali İmran surəsinin 45-ci ayəsində Allah Taala buyurur, İz qalətil mələikə ya Məryəm. Elə ki, mələklər Həzrət Məryəm xanıma, Məryəm xanım kimdir? İsa Peyğəmbərin anası. Elə ki, mələklər İsa Peyğəmbərin anasına buyurdular ki, ya Məryəm, İnnəllahə yubəşşürükə bi kəlimə, ey Məryəm, həqiqətən də Allah sənə öz tərəfindən bir kəlimə müjdə əta edir, bir kəlimə müjdə verir ki, bir kəlimə ha. Bayaqca ayədə dedik kəlimələr. Burada bir kəlimə. Ey Məryəm, Allah sənə bir kəlməni müjdə verir ki, o kəlmənin adı nədir? Minhu ismuhul Masihu İsa ibn-i Məryəm. O kəlmənin adı Məryəm oğlu İsa Məsihdir. Deməli, o bir kəlmə nə idi? İsa Məsih. Tək halda qeyd olunur. Amma Kəhf surəsində deyir ki, kəlimət-i Rabbi. Kəlimələr, Rəbbinin kəlimələri dəryalar mürəkkəb olsa da belə yazıb qurtara bilməz. Orada əgər deyirsə ki, bir kəlmən İsa Peyğəmbərdir, bəs bu kəlmələr deyəndə kimlərdir, nələrdir? Sizcə nədir? Allah nə yaradıb hamısı? Allah nə yaradıb hamısı bir axta dedim. Ulduzlar, yer, göy, bildiyimiz, bilmədiyimiz, insan, cin, nəbatat, cəmadat, hər bir şey Allah nə yaradıbsa, buna deyirlər Allahın kəlmələri. Allahın kəlmələri. İndi mən sizdən soruşuram. Kəlməni yazmaq üçün nəyə ehtiyac lazımdır? Birinci bir iradə eləyənə lazımdır. İradə eləyən, yəni bir insana, bir katibə, katib yazana deyirlər. Bir katib lazımdır. Bir vərəq lazımdır ki, ora yazsın. Nə ilə yazmalıdır? Qələmlə. Buyururlar ki, həmən o qələm İslam peyğəmbəri Həzrət Muhammed Mustafa'dır. Allahumma salli ala Muhammed wa ali Muhammed. O qələm həmən peyğəmbər əkrəmin nurudur ki, həmən nurdan da bütün məxluqatın aləmi yaratdı. Kəlimələr deməli, nə idi? Yazılanlar. Bəyək ki, hədisdə nə dedik? Bəyək ki, ayədə nə dedik ən birinci? وَالْقَلَمَ وَمَا يَسْتُرُونَ And olsun qələmə və yazılanlara. Bu ayədə nə dedik? Kəlimələr. Kəlimələr nədir? Yəni, bütün məxluqat. Bunu yazmaq üçün nə lazımdır? Qələm lazımdır. Qələm kimdir? Peyğəmbər Əkrəmin özü. Və xoş bizim halımıza ki, həqiqətən də belə bir peyğəmbərin ümmətiyik. Xoş bizim halımıza ki, Allah bugün bizə tovfiq verib ki, belə bir peyğəmbərin balasının əzam məclisində iştirak edə bilirik. Hər adama nəsib olmur, ha bu? Hər adama nəsib ola bilmir. Mən bilmirəm, fikrimi çatdıra bildim, yoxsa yox.
Bu biraz elmi idi deyənə Allah şükür ki, hamımız da burada elm sahibisiniz, hamımız mütaliyyə sahibisiniz, hamımız bilirəm ki, dəftər kitabla maraqlanan adamlarsınız. Ona görə bu mövzunu seçdim. Çünki keçən dəfədən dişimin dibində şirə qalmışdı sizdən. Xoşum gəlmişdi, siz yaxşı qavramışdınız. Ona görə bunu seçdim ki, bu elmi bir mövzudur. Qələm deyəndə birinci Allahın peyğəmbəridir. Nur da deyəndə həmən o qələmdir. Ağıl da deyəndə həm o qələmdir. Hamısı qayıdır peyğəmbərə. Ki nə Allah yaradıbsa, birinci onu yaradıb, onun vasitəsi ilə də bütün bəşəriyyəti, bütün məxluqatını yaradıb. İndi sözümü bitirmək istəyirəm, amma yekunda bir hədisi deyəcəm sizə. Bəlkə də eşitmişsiniz bunu, bəlkə də eşitməmsiniz. Eşitmişsinizsə bir dəfə də mənim dilimdən eşidin. Bugün bu mənim olsun sizə hədiyyəm. Çox dəyərli bir hədisdir. Mən bu hədisi hər dəfə oxuyanda özümdə bir aramlıq tapıram. Özümdə bir rahatlıq tapıram. Dincəlirəm. Allahın rəhmətinə bir az da ümidim artır. Şeytan da Allahın rəhmətindən məyus olan. Bizim hər birimizin Allahın rəhmətinə ümidimiz var. Amma bu hədis elə eləyir ki, insan bir az da ümidli olur. Nə buyurur? Deməli, Şeyx-i Səduq Əmali kitabında bunu nəql edir. Allah rəhmət eləsin Şeyx Səduqa, böyük alimlərdəndir. Şeyx Səduq Əmali kitabında Həzrət Əleyhissalamın dilindən nəql edir. Diqqətlə qulaq asın, adam kef eləyir bunu oxuyanda. Yazırlar ki, bir gün Fatimə Zəhra atası Rəsul Əkrəmdən soruşur. Atacan, qiyamət günü ağır səhnədir. Hamı başını itirir də orada, itirəcək də orada. Dayı onu təsvir eləmək, təsəvvür eləmək çox çətindir. Nə, hansı bir hal olacaq? Atacan, qiyamət günü səni harda görə bilərəm? Fatimə Zəhra Peyğəmbərdən soruşur. O ağır gündə səni harda görə bilərəm? Peyğəmbər buyurur, canım qızım Fatiməm, məni qiyamət günü əgər görmək istəsən, cənnətin qapısının ağzında duracaqam. Gəlib orada görərsən. Ata, orada neynirsən? Niyə orada dayanmışsan ki? Niyə orada dayanacaqsan? Buyurur, canım qızım Fatiməm, ümmətim üçün şəfa istəyəcəm Allahdan. Duracam cənnətin qapısının ağzında, əllərimi açacam Allah dərgahına ki, ilahi pərvərdigarə, mənim ümmətimi bu cənnətə daxil elə və onlar üçün ən yüksək məqamı verginə mənim ümmətimə. Ümmətlər içində mənim ümmətimə ən yüksək məqamı verginə. Fatimə Zəhra buyurur, atacam, bəs orada səni görə bilməsəm, onda hara gedeyim? Peyğəmbər Əkrəm buyurur ki, Fatiməcan, onda məni sirat körpüsünün yanında, gəl orada olacağım. Ata, orada neynirsən? Deyir, canım qızım Fatiməm, orada duracam ki, o sirat körpüsündən keçmək çox ağırdır. Allaha xahiş eləyəcəm, Allahdan istəyəcəm ki, mənim ümmətim o sirat körpüsündən rahat keçsin. Peyğəmbər bizi dua eləyəcək. Bundan əziz bir iş ola bilər. Mən orada dayanıb ümmətim üçün dua eləyəcəm. Fatimə Zəhra bir də soruşur, atacan, bəs orada da görə bilməsəm sənə hara gəlim? Peyğəmbər buyurur, bu zaman mizana gəl. Mizan haradır? Sorğu-sual alınan yerə. Sorğu-sual əməlləri qoyacaqlar ortaya. Kim nə əməlin sahibidir, hamı görəcək. Deyir, gələrəm ora, əl açaram Allahın dərgahına ki, ilahi, mənim ümmətimin əməl tərəzisini ağır olanlardan qərar ver. Bəzi əməlləri var, Allah, onları görməzdən gəl mənə xatir. Allah da Peyğəmbərin sözünü çevirməz. Peyğəmbər bir qələmdir, bir nurdur, Peyğəmbər bir ağıldır ki, Allah ilk onu yaradıb. Allah deyir ki, mən səni yaratmaq fikrim olmaz idi, heç kimi yaratmazdım. Helə bir şəxsin Allah sözünü çevirə. Duracam orada, deyəcəm, ay Allah, bunların əməl dəftərin ağır elə gilə. Deyir, atacan, bəs orada da görə bilməsəm hara gəlim? Baxın, görün Peyğəmbər Əkrəm nə buyurur? Buyurur, çox xoşbəxtiyə biz, çox xoşbəxtiyik, qədrimizi bilmirik. Peyğəmbər buyurur, qızım, məni mizanda da görə bilməsən, bil ki, mən cəhənnəm alovunun qarşısında bir sipər olaraq dayanacam ki, siratdan cəmaat, ümmətim keçəndə onları od yandırmasın, rahat keçə bilsinlər. Bilirsiniz, cənnətin yolu cəhənnəmin üzərindən keçir. Sirat körpüsü cəhənnəmin üstündən keçir. Mən orada dayanaram ki, mənim ümmətimə bir alov toxunmasın. Özümü sipər verərəm ümmətim üçün.
Allahın alovu peyğəmbərlərini yandırmaz, həya eləyər. Necə ki, Həzrət İbrahim əleyhissalamı atdılar odun içinə, od gülüstana çevrildi, indi bəşəriyyətin, bu xilqətin ən şərəflisi olan Peyğəmbəri Əkrəmi necə yandıra bilər? Yandırmaz, gülüstan olar. Mən sipər olacam ümmətim üçün ki, ümmətim rahat keçsinlər siratı. Cəhənnəm odu onları yandırmasın. Xoş bizim halımıza. Xoş bizim halımıza. Qiyamətin günü Peyğəmbərin bir qayğısı olacaq. O da ümmətinin qayğısı olacaq. Günahkar bəndələrinə şəfa vermək olacaq. Yəni, Peyğəmbər Əkrəmə ən çox nigaran eləyən mənim pis əməllərimdir. Siz əzizləri demirəm. Allaha şükür, hamımız gözəl əxlaq, gözəl əməl sahibisiniz. Peyğəmbərin nigarançılığı qiyamətin günü mənim kimisinin pis əməlləri olacaq. Ki, bir yolla ancaq çalışacaq ki, cəhənnəmə qoymasın, girsin. Ümmətindən kimsə girməsin cəhənnəmə. Peyğəmbər bunun üçün çalışacaq. Gözəl məclis deyik. Peyğəmbər balasının əza məclisindir. Fürsətdir belə məclislər. Bu məclisdə Peyğəmbərə söz verməliyik. Bu məclisdə İmam Zaman ağaya söz verməliyik. İmam Hüseyn ağaya söz verməliyik ki, ya İmam Zaman, ya İmam Hüseyn, ey Peyğəmbər, sənə söz verirəm, bugündən sonra bütün pis işləri, pis vərdişləri, pis əməlləri hamısını sənə xatir qoydum bir kənara. Sən ki, mənə görə nigaransan, mən də sənə görə bütün əməlləri, pis əməllərin hamısını qoydum qırağa. Belə bir məclisdə, bax, belə bir vədə vermək lazımdır Peyğəmbərə. Ki, qiyamətin günündə də əlimizdən tutsun, şəfa verə bilsin, ürək açıqlığı ilə, alnı açıq, üzü ağ dursun Allahın qarşısında ki, Allah mənim ümmətim deyə sevinsin, dayanayın ki, mənə görəndə utansın. Peyğəmbər utansın ki, bunu mənim əməllərimlə. Allaha ant verək öz izzətinə cəlalın. Allaha ant verək Peyğəmbər Ali Peyğəmbərin Allah dərgahında olan məqam və mənzilətinə. İlahi pərvərgəri, bizləri qiyamət günü, o günlər ki, üzlər qaralacaq, üzümüzü qaraltma. O günlər ki, üzlər qaralacaq, ilahi pərvərgəri, üzümüzü ağ elə ginə. İlahi pərvərgəri, qəbrimizin əvvəlki gecəsində Əhl-i Beyt əleyhissalamın, Həzrət əleyhissalamın nur vilayəti ilə qəbrimizi işıqlandır ginə. İlahi, nə qədər ki, ömrümüz var, bizləri Quran və Əhl-i Beyt yolundan ayrı salma ginə. Allah nə qədər bizlərə ömür əta eləyəcəksən, hər zaman bizləri belə məclislərdə bərqərar elə. İlahi pərvərdigəri, bu məhərrəm ayı bizim axırıncı aylarımızdan qərar verməcək. İlahi pərvərdigəri, axır aqibətimizi xətmi bir xeyr elə. İlahi pərvərdigəri, elə bir zamanda yaşayırıq ki, müharibə bir şəraitində yaşayırıq, Qarabağımızın müharibəsi, ilahi, sən özün əskər balalarımızı, zabit qardaşlarımızı, balalarımızı, valideynlərimizi, onları da inşallah öz əmanında, öz pənahında qoru saxla gələr. İlahi, vətənimizi ağı düşmənlərdən, o yağı düşmənlərdən, mənfur niyyətli düşmənlərdən, erməni dığalarından azad elə. İlahi, üç rəngi bayrağımızı daima uzat gələn və dalğalandır gələr. İlahi, məmləkətimizi, ölkəmizi, xalqımızı, millətimizi, bütün dost düşmənləri içində, daxili və xarici düşmənlər içində xar eləmə ginə. Daxili və xarici düşmənlərimiz ilahi pərvərgər xar-ı zəlil elə ginə. Nə qədər ki, Əhl-i Beyt düşməni var onları xar-ı zəlil elə. İlahi, İmam Zaman ağanın zuhruna təcil qərar ver. O ağanı ilahi salamət et ginə. Bizi də o ağanın sadiq nökərlərindən, nökərlərinin nökərlərindən qərar ver inşallah. Dualarımızın qəbulü üçün Peyğəmbər və Ali Peyğəmbərin gül cəmalına Muhammədi salava zikr edir. Allahumma salli ala Muhammad, ali Muhammad. Çox sağ ol.